evdəkilərə salam demək üçün müğənni Ülviyə Namazovanın qonağı olduq. Kimin arzu istəyi, gələcəyə planları var, mütləq evdəkilərə salam da səsləndirsin. Ay, Təkin gəlib deməli ki, mən gəldim. Evin balacası bizi mahnısıyla. Həlləridir sana, göstəridir baxara. Ağbirçəyi isə xeyir duasıyla qarşıladı. Mən sizi çox istəyirəm, biz sizin sizi. Verilişə mən həmişə baxıram. Ən çətin günləri xatırlayıb. Həyat yoldaşının rəhmətə gedəndə an olmağa hazırlaşırdım. Ha, bəli, oxumadım, yəni depresiyalarım. Elə bu günlərin dostlarını bir araya topladıq. Oh, sünməli gözlərin, şirin-şirin sözlərin. Dedilər, güldülər. Sən varsan əgər hər şeyə mən razıyam. Oxudular, oynadılar. Sonunda evdəkilərə salam dedilər. Şənbə günü saat 18:15-də Xəzərdə.